Bu futbolda hər şey baş verə bilər. Çempionatın ap-havasına öyrəşmək. Ya Oğuz Edo, ya da Ice. Salam Ayaz, xoş gəldin. Salam, xoş gördük. Hyped komandası Bizon Student Cup turuna 2 dəfədir qoşulur. Bizə maraqlıdır, komanda necə yarandı, yaranma hekayəsi nədir? Komandanın yaranma hekayəsi belədir ki, əslində Daimoğlu həvəsləndirdi məni. Mən də başladım komanda qurmağa. Ardınca uşaqlarla qrupda söhbət edəndə komandaya ad axtarırdı. Hərə bir fikir bildirdi və uşaqlardan biri Hyped fikrini irəli sürdü. Biz də bunu qiymətləndirdik. Belə ondan sonra komandanın adı Hyped oldu. Hyped komandası olaraq turundan gözləntiləriniz nələrdir? Əslində hər bir klubda olduğu kimi bizim komandanın da gözləntiləri yüksəkdir. Düzdür, burada güclü, təcrübəli və debutant komandalar olmağına baxmayaraq, bu futbolda hər şey baş verə bilər. Hyped komandasının güclü tərəfi nədir? Komanda heç vaxt ruhdan düşmür, məğlubiyyətdə komanda yoldaşları bir-birlərini dəstəkləyir. İlk dəfə iştirak etdiyiniz turnirlərdə komandalar üçün ən böyük çətinliklər nə olur? Çempionatın ap-havasına öyrəşmək. Hyped komandası olaraq hansı komandaya rəqib olmaq istəyərdiniz? Ya Oğuz Edo, ya da Ice. Komandada rolunuz nədir? Özünüzü daha çox hansı mövqedə rahat hiss edirsiniz? Komandada rolum odur ki, kapitanlıqla yanaşı həm də yarım müdafiədə oynayıram. Daha çox hücumların qurulmasında iştirak edirəm. Sonda Hyped komandası və azərkeşləriniz üçün bir mesajın varmı? Debutant olmamıza baxmayaraq, çempionatda əlimizdən gələn ən yaxşısını etməyə çalışacağıq. Çox sağ ol Ayaz. Çox sağ olun.